Bu çox üzücü bir şey deməkdir, həm qardaşlar. Bugünkü gündə insanları doğru əqidəni öyrənməkdən nə etmək, çəkindirmək. Deyirlər ki, burax başlarını. Kim nəyi istəyir, onun ansın. Önəmli olan biz qardaş olaq. Bu, böyük ziddiyyətdir. Sən deyirsənsə ki, Quran məxluqdur. Mən demirəm, Quran məxluqdur. Mən deyirəm, Quran Allahın kəlamıdır. Allahın kəlamı Allahın sifətlərindən biridir. Heç zaman Allahın sifətlərindən hər hansı biri məxluq ola bilməz. Mən deyirəm ki, qəbrə ibadət etmək şirkdir. Sən deyirsən ki, problem deyil, övliyaların Allah qatında dəyəri var. Mən deyirəm ki, Rasulullah sallallahu aleyhi ve sellemin sevgisinin ən böyük əlaməti onun gətirdiyi şəriətə təslim olmaqdır. Sən deyirsən ki, yox, gedib qəbrinə səcdə eləməkdir. Mən deyirəm ki, böyük günahlar sahibi Allahın ahirət günü istəyi altında olacaqlar. Sən deyirsən ki, onlar dünyədə kafir, ahirətdə bəd cəhənnəmliklərdir. Mən deyirəm ki, Rasulullah sallallahu aleyhi ve sellem qiyamət günü günahkar insanlara şəfaət verəcək. Kiminin cəhənnəmdən çıxmasına, kiminin heç cəhənnəmə girməməsinə, kiminin cənnətdə məqamı ucalmasına. Sən deyirsən ki, Peyğəmbərin şəfaəti boş şeydir. Biz necə birləşə bilərik? Hansı inanc üzrə birləşə bilərik? Biz deyirik ki, Muhammed sallallahu aleyhi ve sellemdən sonra ən fəzilətli insan onun sahabələri olur. Başda Abu Bakır, Omar, Osman, Əli və 10 dənə cənnətlə müjdələnmiş Bədir əhli, Bəyətül Ridvan əhli, Bəyətül Aqaba əhli, Bədir əhli, Mədinə əhli, mühacirlər, ansarlar, bunlar Allahın seçdiyi evliyalarıdır. Sən deyirsən ki, onlar kafirlərdir. Necə birləşə bilərik biz? Hansı əqidə üzrə birləşə bilərik biz? Biz deyirik ki, Allah Teala Qur'an-ı Kerimdə buyurur, İnna nəhnü nəzzəlnə zikrə və innə ləhu ləhafidun. Biz Qur'an-ı Kerimi nazil etdik və onu bütün təhrifdən və bütün iftiralardan biz qoruyacağıq, təbdillərdən. Sən deyirsən ki, Qur'an-ı Kerim naqisdir. Sən deyirsən ki, Qur'an-ı Kerimdə xələl var. Qur'an-ı Kerim gizlətilib, Fatimə mushafı var. Mən sənə necə qardaş ola bilərəm? Biz necə eyni yerdə oturub, eyni əqidəni paylaşa bilərik? Ziddiyyət var ortada. Ona görə əqidə düzgün olmadıqca birliyə çağırmaq boş şeydir, qardaşlar. İxlasla.com saytı tərəfindən təqdim olundu.